Salam, hörmətli izləyicilər, kanalımızın abunə kişiləri. B-Liga sonuncu 26-cı tur. 26-cı tur, sonuncu 26-cı tur. Bugün o gündür. Bəli, bugün o gündür deyirlər. Və kim öydəkəm kamı? Kanalımızın son damlasına. Şey, ben çıxayım, günsə kasatı. Bilmirəm, yoxdur. Kimlər qarşılaşıyor qırmızı formada? İlgar FK komandasıdır, bəli, İlgar FK komandasıdır. İlgar FK, NSK, detaylı. Və onlar rəqibi kimdir? Onlar rəqibi isə göy formada. Hard Rock komandası. Bəli, Hard Rock Bakı təmsilçisi. Hər iki komanda bugünləri qələbi oynayacaq. Bizə yavaş-yavaş keçək, öz mövqeyimizi tutaq. Və bu maraqlı qarşı durmanın şahidi olaq. Bir dəqiqə, bir dəqiqə, dəstim o meni toplu izləyəm. So, let's go everybody. So, yetdik. Tak, baxım, görüm. Deməli, bu komandaların oyunu çox prinsipli xarqlaşır. Ümumiyyətcə, bu oyunda mütləq şəkildə, mütləq şəkildə orada. Mütləq şəkildə Hard Rock qələbə qazanmalıdır. Bəli, Hard Rock qələbə qazanmalıdır. Bu oyunda mütləq şəkildə Hard Rock qələbə qazanmalıdır ki növbəti mərhələyə adlasın. Bəli, A Ligasına adlasın. Vəsiqəsin qazansın 5-ci komanda kimi V Group B Ligasında. Vay, ay, ay, nə var sənsən? İmoji nə yapıyorsun lan? İlk təhlükəli risk epizod. Deməli, sastavlara baxaq. İlqar FK isə bildiyimə görə bərabərlik də bəs edir bu oyunda. Amma yaxın ki, İlqar FK əlbəttə kim qələbi oynayacaq ki, hətta 4-cü yerdə götürsün edək. 4-cü bitirsin, o halda 4-cü bitirəcək. Deməli, İlqar FK qapıda Yusuf Əfqandır. Müdafiədə sağda Əzli Tural, solda Məlikşov. Navrız, ortada Qasımov Eyşən və yüzündə də Sinov İmaməli Moş və Oruç Məmmədov. Zamin yoxdur. Zamin bu günləri yoxdur. İlqar FK komandasında Hard Rock-a geçək. Qapıda Samir. Müdafiədə, mərkəzdə Vəliyev Nicat Qıvı. Sağda Xəlilov Mədəd, solda Hüseyinzad Aliyasker, hücumda Bəyirlər Həsənli və Süleymanov Məhyədin komanda rəhbəri və Bəylər də komandanın kapitanı. Zamində isə Nəsiblə Naib var. Nəsiblə Naib. Bu oyunda mütləq şəkildə Hard Rock qələbə qazanmalı. Mütləq şəkildə. Düzdür, bugün də sastav tam bayboy olmasa da Danilək olanımız deyil budur. Olanımız da budur. Deməli, startdan iki komanda hücumlara atılırlar. Əsas da Hard Rock komandası. Mütləq şəkildə qələbə lazım. Mütləq şəkildə. Və əlindən gələni bu komanda eləyəcək ki, bu qələbəni bu günləri buradan götürsün, aparsın. Bundan sonra qədim qala Xətay oyunudur. Və sonra da təltif olunma mərasimi. B-Liqa qapanır. 26-cı tur, sonuncu turdur. Və bununla da bugünləri 2 oyun olacaq cəmi. Və bu 2 oyun sonuncudur. Bu 2 oyun sonuncudur. Uzun bir pasi. Məşələriz, məlicə. Sola. İmaş. Səhb yer pas. Arxıya. Pas keçmədi, dəqiq deyil və qıvı topu Samirə bıraxdı. Qırmızlar out. Qasımaya şəhər dərməzdi, Qasımaya şəhər. Üstü oldu elə bir çıxırız. Dün gece çıkıcı.
Veya o səhv yer götürüldü yine. Alesker, Terminator, top itirildi. Qazmayacak, qazma be! Yox. Az qala, az qala hesa başlayacaktı. İmoş. Başın. İmoş. Alınmadı. Yes, gol! Allah! Hesap açıldı. Hesap açıldı. İmoş Hüseynov. Hüseynov İmoş bu gol vurdu ve 1-0. 1-0, 1-0 deyir. Kalkın ayağa, kalkın. Kalkın ayağa, tribunalar kaldırır. Sesliyor. İmoş, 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 İmoş. Oy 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 ve 2-0 oldu. 2-0 yine İmoş. Yine Hüseyinov İmameli. 2-0. 2-0. Ve tələsmək lazım, 2-0 geriye düştüler. Neyse demek lazım, 2 burada. Vəziyyəti yaxşılaşdısından. Top tirilə bilər Moroz Məmədov. Məmədov Moroz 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 gedir, yox gedə bilmədi. Bələr, yox. Vəfu. Əgidi. Əzizli Tural, Əzizli Tural bildiyiniz kimi B Liqaya növbət sezon başqa bir öz komandası ilə girəcək və bu yəqin ki Liqa Refqada onun sonuncu oyunudur. Liqa Refqa Liqası çıxsa da Əzizli Tural düzəyə bu komandada 90% ehtimalın ucu olmayacaq. Tural Məmədov. Qulavoy. İmoş. İmoş, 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 İmoş. Moroz Məmədov. Arxıya və burada kimdir belə? Yusuf Öfkan. Oy, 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 çox təhlükəliydiniz ki. İmoş. İmoş, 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 gedir İmoş. Dəyidir. İmoş Hüseynov. Samir Xəlilov Mədət. Özü gedir, özü gedir. Vəliyev qaba gedir, qaba gedir, qaba yox. Qapçıs yerində. Qapçıs yerində. Alesker, ay, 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 ay. Moroz Məmədov. O Samir gelir, Samir kapçı izdi, ne ilimdi, ne garim. 2-0'dur, bak. A Ligasına girmeyi istiyen komanda zon aldık, he. Gəbə, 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 gedir, gəbə, gedir, sola bası verir. Alesger, gəlbini alır, Alesger, ya iki verir. Və qapçı, Samir. Samir. Xaroş, bələr. Top treldi, Məhəl Oroc. Nə idi? 2-0.
2-0 hesab və bu hesab İliqar Efkanı A Liqasına aparır. Bu hesab İliqar Efkanı A Liqasına aparır və Hard Rock'u B-də saxlayır. Ümumiyyətlə Hard Rock komandası ilə İliqar Efka da eyni sözü deyə bilərik. İkisi də çox lazımsız xallar itirdilər. Çox lazımsız xallar itirdilər. Özü gedir, bir moş pası da verdi. Qasım Ağayşan nə oldu? Və fol var idi. Burada kimdir foldu? Kimdir işte? Kimdir işte? Doğruz. Bir dən bunu atdı şeyin üstüsün kan üstüne. Ha, çok sağ ol. Kusur biraz zevk olmadı. Yemaş gol. Ve bu da gol. Yine de gol 3-0. Yine de Hüseyinov İmam Ali. Hüseyinov İmam Ali. Ve hesabı 3-0. İlgar Efka bu günleri beraber izat fikrində deyil. Sırf qələbə qazanıb turnirin 4-cü olub. Turnirdə 4-cü olub. Turnirdə 4-cü olub. Maş ay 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 ay. Qasımov Eyşən 4-0. 4-0 oldu Qasımov Eyşən. Gol vurdu Qasımov Eyşən. Rəfsan istisqiza işdi. 4-0. Və 4-0. Və bu hesab heç də Hard Rock'un fanatlarını üyəyə açan deyil. Və full. Vəliyev qıvı. Vəliyev qıvı. Yıxıldı deyil. Yıxıldı mı? Nağarım. Kim vuracaq buradan? Kim vuracaq? Yox. Pas keçmədi məhi. İyi. Ay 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 beylər. Arxaya oynadı. Şimdi Hüseyinzadə. Ey. Gəl. Sola. Kirmin atır Aleskir. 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 Arxaya oynadı. Aleskir. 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 Ova. Aleskir. Yox. Yox. Bəylərin zərbəsi bəylərin zərbəsinin qabağını kəsdilər. Oy, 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 oy. Kimə verəydi, kimə verəydi, kim? Yoxdur. Yəlisker. Oy, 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 səni. Dört sıfırdı. Dört sıfırdı vəziyyət yaşlı. Samir. Samir İlyas. Ne kapsın haberci. Topa çattı. Ama ki al. Ama ki, ama ki, ama ki al. Yani ki al ne vururuz dağ adam. Herkese. Mehmet Arrıç. Herkese. Kasım Ağa Eşen. Topa da iki fikirle içti. Sağa ötürdü. Ve Azizli Tural. Azizli Tural. Allah, hiç sana kapsın yok öyle. Sami neyse, mekaflıyım, mekaflıyım. Naruz, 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 naruz. Badarkam. Oy, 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 oy. Tez attı sağa. Beyler, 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 beyler. Ve yıktılar. Gezdi, kışladılar. Thank you.
biz əvvəl də yox. Oruc Məmmədov sürəti yığır, özü gedir. Oruc Məmmədov və qapıya birbaşa. Və çıxdı. Oruz, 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 oruz. Sola, Oruz Məmmədov. Nereye yap gıva? Gıva diye küme böyle ya da uzdurup dönüştürdü. Ne izlemeye lazımdı? Ne izlemeye lazımdı? Ve zamin baş verdi. Xəlov mədət çıxdı. Naib girdi ve qal. Ve Naib meydançıya girən kimi birini vurdu. Naib girən kimi vurdu. Bravo Naib. Ve hesab 4-1 oldu. Beri Naib Madis. Naib seviniyor. Naib Nizvesni. Naib Nizvesni gol vurdu. Naib Nizvesni. Ve Naib Nizvesni gol vurdu. Oruç. 4-1. Görəndə bu gol. Hard Rokay. Motivasiya getirəcək mi yoxsa yox? Alesker. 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 Alesker topa da iki baxır arxaya. Vəliyev qəvə. Vəliyev qəvə, Vəliyev qəvə, Vəliyev sağa. Yox. Uzun bir ötürmək yox. Dəqiqdir. Mehmet Oruç. Mehmet Oruç. Maş. Maş. Köşek. İyi. Ay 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 ay. Tey başına dağır ne bu? İyi. Bazı yok. Oruç Mehmet de buradan vurabilir. Vurdu da ama. Biraz dəqiqdir. Dikkatli. Dikkatli. Biraz dəqiqdir. Ve Samir de kimi atak, kimi atak. Naib, Naib Nizvesni, Naib, ova! Naib'e bak, profesyonel stisk oyuncu. Terminator. Kıvı. Pas keçmədi və al. Çox əhəmiyyətli oyundur. Çox əhəmiyyətlidir. Həm Hard Rock üçün, həm də İlqar FK üçün çox əhəmiyyətli bir oyun. Naib. Arxıya. Samir, elə bir gedin. Nə bir qaçın. Qaçın, bir elə kədi jiv oyun. Nə bir jiv oyun biraz. Qasım Ayşən. Ne baş iş veriyor he? Ne baş iş veriyor? Ay kim değiştirir? Kim vuracak? Alesker'e de rastçıya değdi. Ne bu lan oy? Geçmeli pas. Oy, oy, xaroş. Özü gedir. İyi, maşı, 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 maşı. Sürat yığdı, maşı gedir, maşı gedir. Stopa çatacak, çatdı da. İyi, maş, vəl. Bravo, maş, çox qəşək. Bir sürat yığmışdı, normal bir. Valla, ya, qapçı zavir yerdə. Arxıya. Dəqiqdir. Vəliyev qəvə. Moş bir kasaniyək. Eşən Qasımov. İyi, ay, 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 ay.
Yenə də gol. Yenə də gol. Yenə İmoş və Eyşən Qazımov. Eyşən Qazımov pası və İmoşun qolu. Zəb 5-1 İmoşun 4-cü qoldur bu oyunda. 4-cü qoldur. Və 4-cü gol. Əliyev qəbə. Əliyev qəbə gedir, özü gedir, qəbə gedir, qəbə sağa pas. Oskar. Əliyev əbdən, Əliyev əbdən Oskar, bilək. Oskar. Ya ya da Grammy, ya yok Grammy desin yok değil. Teffidi ne de ondan, Teffidi Grammy'di ne de. Oscar da var. Da Oscar en yakış Oscar da Oscar. Karos. Ne demiyorlar? Birinci time'da tahminen 20 dakika geride kalıp hesap 5-1 diyeyim. 5-1. Ya. Uzun bir atış, maş. Maş, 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 maş. Oyna, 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 oyna. Yetti. Yoppa. Qapçı sirinə Yusufov. İmaş. İmaş, İmaş, İmaş gedir. İmaş sürət yığır. İmaş baxır. İmaş sağa. İyi çəri. Ya. Qəbə. Mədət. Eh, səni. Beylər. Beyler, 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 beyler. Alesker. Alesker, Alesker, Alesker. Arxiya, qıbı. Aliyev qıbı. Məki alarız. Yenə də qapçıyız, yenə də qapçıyız. Beyler. Alesker gibi. Gibi gibi. Ve yok beyler topa çattır beyler. Sola Alesker. Ay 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 ay. Beyler başın tadı ya bu neydi? Böyle, böyle birinci time hepsi başladı. Birinci time istediğimiz için başlamadı. Çox pis start götürdük. 5-1 hesab və bu hesab bizim xeyrimizə deyil. 5-1 və bizim xeyrimizə deyil. Bizim üçün La Liqa getdikcə uzaqlaşır. Görəklə, görək hər şey baş verə bilər bu oyunda. Ümumiyyətcə, Timbolyoz İliqar FK kimi komandaya qarşı bilirsiniz ki, indiyənə kimi ancaq təmbəllər kəmbək eləməyib, indiyənə qədər yəni çatan kəmbək edir İliqara qarşı. İndi görək, bu oyunda necə olacaq İliqar FK'ya qarşı. Öz ən fenomenal comeback'lər, yəni 5 top, 4 top, nə bilim belə. Yəni 3 top heç nə, 3 top onsuz da olur da. Bu 5 top, 4 top vəbşi də katastrofik çıxır da yəni. 5 top, 4 top yəni comeback'lər ediblər bu komandaya qarşı. Ona görə də əgər bugün comeback olsa heç də təcrübələnmərəm. Oruc Məmmədov və arxıya. Yusufov. Uzun bir ötürmə. Şəhni, şəhni, şəhni. Beyler, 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 beyler. Beyler, yapsın yerine.
Dəqiqdir. Taymın bitməyənə bir şey qalmayıb. Dəqiq, bir dəqiqə maksimum 2 dəqiqə olsa ya olmasa. Əzli Tural. Çoxdan Turalda görmürük. Ümumiyyətcə vəbşi görmürük. Beyler. Beyler. Sarı biraz dəqiq olmadı. Oruc Məmmədov. Oruc. Pas keçmədi. Aleskir. Terminator. Terminator. Aleskir. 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 Bizi səv etdi, yaxınlaşaq. Yaxınlaşaq, komandalar görək. Küçüv nədir, ümumiyyətcə. Vəziyyət nədir, buyurun, bəylər. Buyurun, nə deyə bilərsiniz? Sastav yoxdur, belə bir oyuna bilir, sastasız gəldiniz. Qismət. Qismət. Görək də kəmbək olan, İlqar Efka kəmbəkləri. Görək də yolda uymalı şahlar var, gəlib çata bilsə, yaxşı olar. Oo, onun ki, görək inşallah. Kəmbək ola bilər, hər an kəmbək ola bilər. İlqar Efka bildiyiniz kimi anti kəmbəklər kralı İlqar Efka komandası. Nə deyə bilərik? Tanış aydın, bəli, nə deyə bilərik? Dəf kimidir, komanda aya gedir, hələ mi? Komanda aya, amma bilirsiniz də İlqar Efka anti comebacklərin kralıdır. Ha? Bir dəfə olub, iki dəfə olub. Bir dəfə də şeydə olub. Qələbədə, üçüncü də qələbədə olub. Ha, elə ağırdır. Qoşum ya, elə çıt qədəm. Oldu, öpürəm sizi. Öpürəm. Like it, ama paylaşın. Fazla sonra yine birlikte. Hörmətli izleyiciler, kanalımızın abunəçiləri. İkinci hissəyə başladık. Görək ikinci hissədə. Hard Rock komandası comeback eləyə biləcəyimi yoxsa? Yəni eləyə bilsə İlqar Efka kimi ümumiyyətcə qardaş A Liqada oynamağı yaxşıdır. Yox, eləyə bilməzə onda İlqar Efkaya layiqincə A Liqasına çıxır. Çünki əgər 5-1 hesabı ilə belə bir əhəmiyyətli oyunu uzursansa belə bir gedişatı olan oyunda uzursansa onda da futboldan danışmağa dəyməz. Məhməd Oruc. Oruc. Yox. Xətti. Gəbə. Oba. Qıvıya bax. Aleskir. Beyler yerlidir. Beybez oturum dincelim. Əskər. Bələr.
Beyler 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 neydi? Üzüntüdür ya bu ne diyor? Oyundur elden gidir beş şişe deyir Serkan gele deyir. Uşaklardan kimse deyir gele bence ikinci daiması da. İkinci daim demişken Xanışı gördüm beyakları Xanışı. Mesni. Bulgari oy özünü yığıldın. Mesni avtoritet Xanış. İyi ah burada ne burada. Ve bacalısından Süleymanov Mehi. Süleymanov Mehi. Ve ya da önce comeback düşür yavaş yavaş. 5-2 oldu hesap. 5-2. 5-2. Ve Serkan geldi çıktı. Ve Xanış Mesin avtoritet. İlgar Efkan Mesin avtoriteti. Calif zamindedir. Xan Babazadı Aydın. Ve Hard Rock'ta da Serkan Calif deyir. Yok hayır oynayacağım, dağılacağım, parçalayacağım bir olmaz. Üzülmalıyıq, üzülmalıyıq. Özü gelir, özü gelir, özü gelir, özü gelir. Kapının durması eğildi, yavaş biraz. Kapının durması eğildi. Gıbı. Sağa, medet. Medet, medet, gedir, medet, gedir, medet, gedir. Ve Afganski olan yerinden. Uzun bir ateş. Ve uzaklaştırdılar. Ve uzaklaştırdı. Uzun bir pas Samir yerine. Gibi. Gibi gibi sağa. Pas geçmedi. Kasımov alınmadı. Krasovçuk. Krasovçuk bu bak. Melekcan Oroz. Al. Joski Moskva oyun gidir. Oyun ehemmiyyeti böyükdür. Ona göre de oyun çok Joski gidir. Serkan pas çeşmedi. Novruz dağ adam yaxşı oynadı burada. İmoş. Pas alınmadı. Kasımov dağ adam. Dağ Novruz. El arasında dağ Novruz. Hey. Sen Allah tamı. Kasımov sola. Azizli Tural. Yal. Yani Hard Rock'un comeback'ine kim pul basmak istiyorsa bassın göre ki ne baş verir burada. İyi yok. Samir, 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 Samir. Neydi? Kaç, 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 kaç. Tural Azizli. Kasımov. Serkan. Vay Serkan meydançıya girdi. Serkan meydançıya girdi ve Uşi buradan neyse olabilir. Neyse olabilir. Yani neyse Uşi. İlgar Efkan daha çok tıdıklayacaklar Uşi'yi. Ben birbaşa düşüyorum. Oruç Mehmetov. Top gitti. Beyler oy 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 Samir bas ay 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 Samir çıkarttı Samir bravo Ali sıkıyor biraz yavaş biraz yavaş biraz yavaş işte top attığını diyor biraz yavaş Karoş iyi oy oy özel değil hemen azıdı oruç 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 Ali sıkıyor. Alesker Terminator, Alesker Terminator. Ve Kasımov. Kasımovski işen. Главой. İyi. Oy oy oy. Beyler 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 beyler. Veyse. Zene o. Olmadı, ne olmadı. İmaş. İmaş topadı. Koroz. Pas gitti, Nahod. Ve Gıvı el açı.
QV müdafiəçist, elaçist. Zaşdı, maşdı. Moruz, səhv götürmə, Məhi. Sağa oynadı, bəylər. Bəylər, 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 bəylər. Esker. Sərxan. Sərxan topadı. Sıxı var. Üzrəmiz də hard rock. Birini də vursa, məncə. Uşa nəysə burada, uşa cingi bungi olacaq. Yox, Məhiyə dəydi, Məhiyə dəydi, Sərxan dedi, nə o deyidi. Vırdım getdi, Məhiyə dəydi. Həm udardan olduq, həm də avutdan olduq. Maş. Maş. Arxıya. Qasımov eşən. Uzun bir pas. İyi. Qasavçıq. İçəri pas keçmədi. Alesker. Alesker, Alesker, Alesker. Yezir, Yezir. Maş. Aziz Tural. Dağadam Oğruz, Oğruz. Alınmadı qıvını keçmək olmadı qıvı qıvı. İyi. Oy, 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 oy. İzəri qal. Bu da qal. Bu da qal. Sərxan bravo. Sərxan bravo. 5-3 oldu. 5-3. 5-3 oldu hesab. Sərxan bravo. Bravo Sərxan. Bravo Sərxan. Bravo Sərxan. 5-3. Mən 5-3. İmaş. İmaş, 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 İmaş gedir. İmaş sol bazı verdi. Doğruz neydi? He, doğruz neydi? Şahin. Şahin. Bir daha sumkanı ver de bana. Sumku day sumku sumku. Onu yok he. He onu. Çin astığı mı? Çin astığı mı? Power bankım, power bankım. Onu bir iyi gol geldi. Bir dakika, bir dakika. Beyler Esenli bravo, 5-4 oldu hesap. 5-4. Hard Rock komandası bravo. Yavaş yavaş Kembedik geliyor. Kembedik geliyor. Çok sağ olun. Yavaş yavaş Kembedik geliyor. Bəli. Ben demiştim axı. Ben demiştim axı. Ben demiştim axı. Anti comeback'lerin kralıdır. İlgar Efe komandası. Anti comeback'lerin kralı. 5 top, 4 top. Geri dönüş eleyen top. Geri dönüş eleyen o 5 top 4 top. Maş. Oldu. Olar yine. Ya gıvı sakitleş. Gıvı sakitleş. Comeback gelir. Yara geçse. Oldu ya bu. İnce bir. İnce bir Veliyev. İnce bir Veliyev. Ne oldu bir?
Her şeyin değil. Ne olur ve Allah'ın saygım olsun. Sola 5-4 hesap. 5-4 de ve 13 dakika 14 dakika oyunu var. Her şey baş verebilir. Her şey baş verebilir. İh Allah! Dağardır Ezel. Dağardır sen dağ adam. 6-4 6-4 6-4 bravo dağ adam. Navruz. Navruz Melişov. Narız böyle çoğunda kalan. Narız Mehmet. Değdi. Ya yavaş yavaş kembeh gelir. Ya kembeh gelir indi. Benim fırsatlar gelecek yakın için. Biraz bu kıvının sohbeti oyunu ile bir şey söndürdü temposunu. Yoksa yakışı yedirler. Böyle vəziyyətlerde gerek böyle daha temponu öldürülen meselelere baş koşmayasın. Geçemeyer pası. Koros. Maşı. Ay. Oy. Neydi bu bela? Oy. Ne oldu imoş yıkıldı. Ne oldu o iş verim? On, bir, on iki. Şuradakiler bağlayın. Köşe kasırkaları var. Köşe kasırkaları var. Kanış Aydın girdi meydançıya. Kanış Aydın. Kozluğa gireceğiz. Güve. Köşeye güveye bak güveye. Alesker. Doruz. Tanış. Kasımov Eşen. İyi. Oy. Serkan. Serkan. Bakır. Sapas çeşmedi. Oruz Mehmetov. Değdi. Beyler. Gitti. Limoş hele çişeyip düzelebilmiş. Limoş düzelebilmiş. Eğer maaşımı artsınlar düzelim. Premi ama artsınlar düzelim. Serkan. Güve. Sola. Alesgir. Oba. Sağa iyisane. Az kala gireceydim. Şahlar imkan vermiyor. Oruç Mehmetov. Kasımov.
Qasımov zərbəsi. Qasımov zərbəsi. Samir qaytardı. Nə deyirsən, nə deyirsən? Kif qalır. İsir. Normalni. Normalni bir zərbə idi. Əsker. Hard Rock komandası təslim olan deyil. Axıra kim oynayacaqlar. Tam şəkildə hamı hücum atılacaq. Və birazdan iki qol gördük. Zərxan, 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 Zərxan. Və işik. Və işlər. Vəli burada. Eşim təslim olma fikrindədir. Zərxan. Ay, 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 ay. Az gələ, az gələ. Uzun bir ateş. Topu saxladı, baxdı. Vəl. Skoya bağ da var Skoya. Gebe, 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 gedir, gebe, gedir. Eh, çok el ne çok. Mehmet Avuruç, Teres Mir, Deir Oslo 2-0 duruk. 2 top daha doğrusu duruk ve oyunun bitmeye tahminen 7-8 dakika var kaldı. Mehmet Oruç. Sola Xaniş. Xaniş, Xaniş, Xaniş. Qasımov eşən. Sərxan, yox. Xaniş, arxıya. Oruç Məmmədov. Blokladılar. Və out qırmızılar. Sayın vur direkt. Beş dəqiqə qal. Beş dəqiqə idi Qara Efkan A Liqasından ayrır. Vaxt isə Hard Rock üçün əriyir. Və belə bir epizodda belə bir moment yarandı. Üç dənə qol vurmalı Hard Rock. Üç dənə. Qələbə qazanmalı bu oyunda. Yani qələbə. Mən bildiyimə görə qələbə olmalı bu kəs. Qəbi. Sağa. Bəylər. Bəylər, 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 bəylər. Pası verdi. Zərxan. Yox. Blokladılar. Blokladılar. Samir. Zade. Samir. Yürü çekti, yürü gelede, iyi. Ay ay ay, iyi, yok, yok, yok. Ve yine çıkarttılar, yine çıkarttılar. Yine doğru zaten top, öyle kişi. Mehmet Avuruç. Mehmet Avuruç, gelir, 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 gelir. Sola bir pas. İyi yok. Kapsı çıkarttı. Gıbı. Gıbı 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 gıb
Sarı kart. Sarı kart. Sarı kart. Yani o epizod olmasaydı, o Gavi'yle skor epizodu olmasaydı onda tempo öldü. Orada tempo öldü diye yoksa cuppacı fırladı. Cuppacı fırladı. Göylere. Son ümitler. Son ümitler burada da hele. Piç oluyor. Piç piç piç. Ne oluyor? Piç oluyor. Piç piç. Piç oluyor. Son ümitler burada da hele. Ne oluyor? Piç oluyor. Piç mıç oluyor. Piç mıç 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 oluyor. Ne olur? Belki onu orada. Dağ adam. Hiç tat kalmıyor demiyorlar. Dağ adam diye sevinir diye Ali kaçtı. Ura ura ura. Sevinir. Aleluya. Aleluya. Bəxtindən de. Bəxtindən. Bu kimdi böyle oturup burada? Bir ilde bir dəfə nədir namaz, o da ki şeytan cingi bungi. Yox. Yeb yox. Hardrock komandası növbətsiz olub, B-Liqada oynayar. Demək ki, bilmək olmaz bir də gördünü kimsə. A-Liqası yaxsından kimsə problemli olduğu çıxdı, girə bilmədi. Yəni, hər şey baş verə bilər. Yapıştırdı. Yapı. Neynədi? Yapı neynədi? Yapıştırdı. Yapı neynədi? Yapıştırdı. Yapıştırdı bəli. Yapıştırdı. Oroz Məmmədov. Oroz Məmmədov. Yapıştırdı. Qısa konkret yapıştırdı. Nəhi. 7-4 və bu hesab. Hard Rock'u B Liga'da hal-hazdaki vəziyyəti saxlayır. Liga rəhbəri isə A Liga yaparım. Hər yer şam kimi hər yer bu vaxt. Amma inanmıram ki 4 gol vurmaq lazımdır, rəfat deyil. 4 gol. Tanış. Alınmadı. Alesker. Lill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 
Uzun bir atış ve kafa yerinde. Gözü gelecek Alessi geri gelir, Alessi geri gelir, Alessi geri yok. Oy oy oy. Oglavoy. Ve Oglavoy. Iglavoy. Oglavoy. Serkan. Gıve, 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 gıve. Çok gettin, çok gettin. Ştraf. Bu başladık. Değdi. Ve vsyo, ve vsyo. Oyun da bitti, oyun da bitti. Təbrik edirik Hilqar Əfqanı həm bu oyundakı qələbi ilə, həm də ki A Liqaya çıxmaq münasibəti ilə. Təbrik edirik. Komanda 4-cü yer tutdu turnir cədvəlində, 4-cü oldu və A Liqaya vəsə qazandı. 4-cü oldular, 4-cü. 4-cü oldular, 4-cü. Oğlan gəlir. Xoşçum. Ayə gəlir. Biz sənə. Oy, oy. Sizlə like edin.
Abi ne olun? Şaşırmışım, burada hastalanmışsın ha? Eyvallah. Ben şaşırmışım. Daha şaşırmışım ama imkan vermirler dayı. Hastalıklar imkan vermir. Like görün abi ne olun, paylaşın ve genel görüşlere de sağ olun. Ne kalın? Kendin şey implantlara gidiyor. Oy, kaçırın ya. Ne yalan. Like görün abi ne olun, paylaşın.